İnşallah biz keçen defalarda danıştığımız söhbətin ardında ki demişdim nə xütbə oxuyacaq, o xütbəni inşallah oxuyaq. Yəqin biz xütbəni oxuyub qutarana möminlər də sakitləşər, ondan sonra da neyləri söhbətimizi elər ki Allah qoysa. Bəli. Söhbətimiz dünya barəsində idi, dünyaya bağlılıq barəsində idi, dünya əhli barəsində idi. İmam Hüseyn əleyhissalamın da o barədə bir xütbəsi var idi. Yəni, çoxlu xütbə var o barədə. Biz o İmam Hüseyn əleyhissalamın Aşura günündə oxuduğu xütbəni oxuydu. Keçən dəfə də başlandı, dedi ki, da İmam Hüseyn əleyhissalamın insanlara möcüzəsi, özdə elə bir möcüzə dərəcəsi vardı ona. İnsanlar həkimlər xəstələrə malicə müəyyən edəndə dərəcəsinə baxırlar da kimi hansı dərəcə antibiotik vurmaq olar, hansı dərman vermiyorlar. Mən elə bilirəm ki, Kərbəlaya yığışan müminlər ki, İmam Hüseyn əleyhissalam özü deyirdi ki, sizdən üstünü yoxdur, hətta Peyğəmbərin və Atam Əlinin də başında sizin kimi mümin olmayıb. Təbiidir ki, ora yığışan düşmənlər də nə idi? Çox qatı düşmənlər idi, eləmci düşmən də heç yer üzündə olmayıb. Hətta məsələn, məsihlər özləri etiraf edirlər, təəccüb edirlər ki, məsələn, Həzrəti Məsihin başına məsihlər bu dərəcədə oyunlar gətirmədilər, bu zülümlər eləmədilər. Necə olur ki, axirə zaman ümmət insanların ümmətin ən yaxşısı ola bu iddianı eləyə öz peyğəmbərlərinə və peyğəmbərin əhli beytinə bu zülüm elədilər. Elə deyil, bizim iddiamız odur da, biz ümmətlərlə üstünüyük. Düzdür, bunu biz özümüz elə bir uza vermirik. Bu iddia ilə dünyada çıxış edənlər yəhudilərdir. Amma biz bu, onların amma iddiası bizim iddiadan fərqlidir. Onlar deyilər, fəqət bizik, bizdən başqa yox. Biz deyirik, Allah bəyəndiyi ümmət bu ümmətdir, amma başqaları da bu ümmətə qoşula bilər. Onlar deyirlər, heç kim qoşula bilməzdir. Amma o ki, bizim iddiamıza dəlalət edir, bizim çoxlu dəlillərimiz var və Peyğəmbərimizin axirə zaman Peyğəmbəri əşrəf olmalığına nə var? Hamısına dəlil varımız. Bu ümmətli insanlara cavab verəndə, insanlarla danışanda müxtəlif yollarla danışırlar. Bəzən suala cavab verirlər, bəzən də sualın qarşısında sual qoyurlar. Sən deyirlər, sən gedəcəksən, ora deyir, bəli, ya xeyr. Bəzən də deyirlər ki, sən necə gedəcəksən, o sualın cavabında. Müxtəlif formalarda görsən, insanlar bir-birindən ünsiyyət qururlar, ya bir-birindən öz aralarında bəzi məsələləri rədd-bədəl edirlər. İndi biz deyəndə, məsələn, biz belirik, ola bilər, biri desin ki, yox, elə deyirsiniz. Biri də desin ki, yox, biz belirik. Biri desin ki, siz yalan deyirsiniz, biri desin ki, siz düz deyirsiniz. Amma məsələn, bəzi suallar var sualın qabağında, ya hətta bəzi suallar var, onlar özü birbaşa sual cavabı elə bir ki, götürür, birbaşa elə cavabı qoyur yerinə. Məsələn, Allah Təala Quran-ı Kərimdə aləm-i zərrə ruhlara xitab edib, deyir, ələs-i bir əbbikum, ayə mənsin Allahız deyiləm, bu sualdır, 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 ayə mənsin Allahız deyiləm, amma mənası bildir ki, mənsin Allahızam. Hətta sual formasında da öz məqsədim qalı qalad, biz də dedik ki, bəli, heç bizim bəlamıza ehtiyac yoxdur. Həzrəti Peyğəmbər insanlara, o ümmətə dedi ki, mən sizdən özünüzə, sizdən artıq deyiləmmi? Yəni, mənası idi ki, mən sizə sizdən yaxınam, mən sizi sizdən çox istəyirəm. Həqiqətən deyilədi də, belə də həyata da vaxt çox elədi. Çünki Peyğəmbər bizim sağlamlığımız yolunda bizim özümüzdən neynədi? Artıq zəhmət çəkdi. Məsələn, fərz elədi, mənim beşdə getməyimdən ötürü hələ dişim sınmayıb. Amma mənim beşdə getməyimdən ötürü Peyğəmbərimizin dişi sınıb. Mənim beşdə getməyimdən ötürü mən heç də o qədər əziyyət çəkməmişəm. Düşmüşəm də axıra, başqa şeydən xoşum gəlməyib. Ya başqa işlərdən əlim çatmayıb, məsələn, fərz edək ki, mən də dindar olmuşam. Hələ məsələn, mən belə deyək də, bu cürə biraz kobud götürək məsələn. Ya da ki, fərz edək, o ki, dedisi, hətta qəbul eləsək ki, dindarlıq öz səhvindir. Keçən hətta xütbə, hədisi oxuduq ki, ələlə salam deyir, nə qədər səhvin olsa, Allah onu sizə asanlaşdırıb bizim vasitəmizlə. Məkkəyə getmək çox çətindir, amma samaliyyətlə asanlaşıb.
Qədimdə 6 aya gedirdilər, 1 ilə gedirdilər, heç çoxu gedib gəlmirdi. Amma indi lap da ağır vasitə ki, məsələn, getmək üçün maşındır, gedir 1 aya gəlir, elə deyil. Buradan durub Məkkəyə gedib bu yollarla, bu istisi var, soyuğu var, müxtəlif mərhələlər, bunuzda bir dəfə fəsilə gedib gəlmirsən ki, bir iki fəsil çəkir. Bu çətindir, o da Allah mənə vacib eləyir. Lillahil həccü ələnnaz, mən istifa ilə insəb ilə. İnsanlar gələ gedib həccini ziyarət eləsin, imkanları olsa. Mənim də pulum var, gəldi boynuma, mənə vacibdir getmək. Çox çətindir, Allah əleyhissalam deyir ki, Allah da onu sizə ne eləyir? Asan deyir. Nəyinə müsələm, onun samaliyyatını asan deyir. Başqa-başqa məsələdir. Meyraza getmək çox çətindir, samaliyyatı da yoxdur. Keçən dəfə ərz edədi, sırat-ı müstəqim, kimdir dedə sırat-ı müstəqim əliyidir. Sırat-ı müstəqimi necə tapaq, axı o yolun nişanələrini mən bilmirəm. Mən o yolun nişanələrini bilmirəm. Mən bilmirəm bu beton yoldur, təkəri dağıdır, bakışkanı sıxdırır, ondan sonra bu qır yoldur, asfalt yoldur, torpaq yoldur. Hansızı bilmirəm, o yolu, yol da çoxdur. O yolun əlamətini bilmirəm. Deyir, o yolun əlaməti lazım deyirsən, elə filan kəsi görsən hansı yoldadır, neynəcənə, o yoldan ged oracaq. Görsən əli hansı yoldadır, deməli o sənin haqq yolundur, gedinə. İndi yolu tapmaq çətindir. Niyə yollar çoxdur? Həqiqi dəvətini tapmaq çətindir. Niyə dəvət eləyənlər çoxdur? Dünyanın hamısı var, var, bağır, deyir ki, gəlin mən sizi xoşbəxt edəcəm. Amma hamı bədbəxtliyi yapar. Pisliyi də budur ki, hamı gedir, hamı da bilir bu bədbəxtliyi yaparır, yenə də elə dalıcdan gedən var. İnsanların ən böyük üçlülük problemi bir gün odur ki, o dillərində haqqı izhar edib, batilin əleyhinə qalxa-qalxa, özləri ilə batilin dalında haqqın əleyhinədirlər. Batilin dalında haqqın əleyhinədirlər. Zəncə, İmam Hüseynə Kərbəlada deyirlər ki, ay Peyğəmbərin nəvəsi, qılıncı da çəkildilər üzünə. Elə deyir, ay Peyğəmbərin nəvəsi. Yəni, məsələn, sistemdə deyirlər ki, Əl-Hökmülillah, hökm Allaha məxsusdur. Allahın höccətini öldürürlər. Allahın höccətini neynirlər? Əleyhinə çıxırlar. Bu cürə məsələlər məsələ. Bu cürə sistem məsələsi qədim Peyğəmbərlərin ümmətində də bu olub, belə bir şey olub. Məsələn, Həzrəti Süleymanın dövründə Tovratla çıxdı münafiqlər Həzrəti Süleymanın canişinin əleyhinə. Bilirsiniz onu? Həzrəti Süleyman ki, gedirdi əzinlələrlə müharibə eləməyə, Asif ibn-i Bərxiyanı qoymuşdu yerində. O Asif ibn-i Bərxiyə ilə başında olan möminlər o qalanı deyək, o yeri deyək ki, o mərkəzi deyək qoruyurlar. Əsgərləri də var idi qoruyurlar. İki dən molla, bozbaş mollası. Çıxdılar, başlarına da biraz adam yığdılar, Toratdan da iki dənə nüsxa götürdülər. Gəldilər əsgərlərə göstərdilər, bilərsiniz, Toratla müharibə edəcəsiniz. Hamısı lahmatlı yerə diliyor, bizim Toratla müharibə Bəli. Bu bizim Toratla neynəməliyik? Müharibə eləmək fikrimiz yoxdur. Hamı atdı silahı yerə, bu səfərçi silahı dedi ki, durun bunları. Da o silahı atan yerə də o qədər düşüncəsiz idi ki, axı biz Torata görə bunlara silah çəkmədik, da bizim Torata hörmət eləməyimizə bunlar niyə hörmət eləmirlər? Bunlar bizi öldürürlər. Silah elədilər olar. Eyni həmin şeydə məsələn Əmrəs orada neynədi? Lənətul əli. Maviyyə həmin şey neynədi? Orada tətbiq elədi. Quranla gördünüz də nələr elədi. Baxın, insanlar Quranı əllərində şuar edirlər, bayraq edirlər, ondan sonra haqq sözün dillərində zari edirlər. Haqqın əleyhinə gedirlər, haqqın əleyhinə işləyirlər. Və ən bədbəxtçiliyi budur ki, elə bu da davam edir və hətta sayı da çoxalır. Və elə günü günündən də nə olur? Artır. Ən bədbəxtçiliyi budur. Adam var, görürsən, sən, mən görmüşəm adam, deyir, məsələn, mənim mədəm xəstədir, ötüksəm xəstədir, belədir, filandır, yemək mənə ziyandır. Onun tayları adam, tikəni, məsələn, 2 sant uzunu kvadrat metri ilə götürsək, tikəni ağzına qoyanda bu 8-8-ə tikə qoyur ağzına. Və yiyə, çeyniyə, hətta uduğuna da deyirdi, mənə ziyan deyir, bu məni öldürür. Və mən sənin boğazına məcbur tətbirəm ki, bu çörəyi. Döyə yedirdirmiş, yemə də ziyanlı yemə. İnsan tamam mənəvi məsələlərində hamısında nədir? Qudrədir. O batilin batilliyini təsdiq edir, dalıcdan gedir. O ziyan vericinin ziyan vericiliyini təsdiq edir, onu əmələ gətirir.
Ve ila maşallah, her taraftan bu münadi aldı. Şimdi yollar çoktu. Şimdi biz de sana durup buradan Ferzeli'ye, Mekke'ye giden de Kerbela'ya giden de yer bir komşu rayona kendine giden de bu kadar yolların içerisinde aktarış edip yol tapırıp gediriyor. Meneviyatında yolları haddinden artırdı. Bir meneviyatın yolları var, bir de meneviyatın okşar yolları, meneviyata okşayan, meneviyat yolunu okşayan yollar var. Bizim maddi meselede okşarlık azdır. Niye ki mehsuslu hiss olmandı? Orada fəhvlə düzü tez neynəmək olur, başa düşmək olur. Da, məsələn, fərz edək, sən çıxırsan şəhərin bu başından, bu tərəfinə, hə, gedmək istəyirsən Sumqayda, biraz gedəndən sonra yol ikiləşdi. Bir zərdə fikirləşdən bəsələyirdi, yox, bu istiqamətdir, amma bu ikinci yol ayrı istiqamətdir. Burada neynirsən, sən o iştibahı, fəhvi, oxşarlığı tez aradan götürə bilirsən. Və ən nəhayətdə yolu çaşdın, bir miqdardan sonra neynirsən? Görürsən ki, yox da, məsələn, Sumqayıtdan qabaq saray var idi, mən elə cəmi Sumqayıda 20 kilometrdir Bakıdan, mən 50 kilo geçmişəm, elə saray kəndini görməmişəm. Tez qayıdıb gəlirsən. Amma mənəvi aləmdə bu oxşarlıqlar çoxdur, bu məsələlər həddindən artıqdır. Özdə, hətta o mənəvi aləmdə düz yolun yanındakı səhv yol gətirib qoyuraq şeytan, bir dənə səhv. O dediyim kənd adında da bir dənə kənd ki, sənin nişanın bir dənə əlamətindir, onu da gətirib qoya bilir ora. Biz bilirik ki, insana qabağcıl lazımdır, imam lazımdır, rəhbər lazımdır ki, insan onun ardıyla geçsin. İnsan haq yolunun, İslam yolunun yanında bir dənə yol görür ki, o şeytan o yolu təhsis edib, asfalt deyib yalandan üzünə, yağış yağan kimi yorub, amçı çıxıb gedəcək, elə... Bir balaca bəlkə başa düşən kimi. İndi insan gəlir, o yerə daxil olanda deyir, axı, bizim qanunumuz budur ki, yolun gərək başçısı da ola, bələdçisi da ola. Şeytan heç bura neynəməyib, bələdçi qoymayıb. Bu yolla, bu elə haq yolla qayda bilər. Amma şeytan o qədər məlundur. Onu yolu çəkməmişdən elə bələdçisini də gətirib neynəyib orada, saxlayıb orada. Bələdçisini də. Yəni o cürə deyir ki, şeytan... Bu qədər şeytanəti ilə yadından çıxsın, ona neyləsin? Bələdçi qoymasın. Axı, deyirlər bu mənəvi, məsələn, bu haq yolunda insan bir mərhələni keçəndən sonra bu atdan bir dənə kəndər az gəlir ki, yanında məsələn bulağı var. Şeytan onu da orada təsir edir. Axı, insan deyirlər bir mərhələni keçəndən sonra, bir miqdar əməl edəndən sonra nəsə bir şeyə yetişir. Onda nəsə bir dənə dəyişikliklər olur. Elə, heç mən bir ayda bu yolla gedirəm, məndə bir dəyişiklik yoxdur. Hətta şeytan təzvir edir, onu dəyişmiş özü, o adamın özünün dəyişməliyini də ona göstərir. Sən dəyişmişsən deyirlər. Hətta bəzən olar ki, şeytan gələr, dinləyənlər bir tərəfdə qeybidən bir dənə səs gözləyən adama da hətta bir dənə neyir, cavab da verir. Cavab da verir. Çünki məsələn, biz Allah Teala Quranda deyir ki, deyir, şeytan da vəhiy edir onlara. Şeytan da onlara vəhiy edir. Elə deyir. Mən gəlmişəm bir məqamda çatmışam, istəyirəm qulağıma bir dənə səs gəlsin. Yolda əvvəldən səs gəlmişəm. Elə bilirəm düz gəlirəm. İndi mənim burdan bu yana getməyim bir dənə səsə bağlıdır. İndi deyirsən, yəni şeytan o qədər bilməz oldu, başa düşməz oldu. Məni bura qədər gətirib çıxartmaqdan ötürü yol çəkib, asfalt salıb, filan eləyib, bəsməkən eləyib, bir dənə orada mənim qulağıma səs eşitdirə bilmir, onu deyir. Və mərhələ mərhələ insan gedir, onda baxır, görür ki, insan, mən səhv gəlmişəm, yola səhv düşmüşəm, bələdçim səhvdir, qulağıma səhv səda gəlib, səsi düz demirlər mənə. Ondan sonra bütün gəldiyin yolların hamısı səhvdir. Görürsən, onun oradan qayıtmağı nədir? Çox çətindir. Bir adam tuturur buradan, məsələn, gedir bir vilayətə. Onda görür ki, səhv gəlmişəm. Deyir, əşi, gəlmişsən, elə burada dəyim. Məsələn də, bəzi gəlmişəm, Şəkiyə də dəyim qayıdım. Və indi, məsələn, mən fərz edək ki, gedirdim bir başqa yerə. Gəlmişəm də mənlə, hətta insan mənəvi aləmdə də onu neynir? Bəzən gəlir, tətbiq edir. Da bura qədər gəlmişəm, mən özüm şahid olmuşam. Ayətullah bir ustad, bir yolun azmış adamla bəhs edirdi, elədi, elədi, tamam yolları bağladı onun üzünə, tamam sədləri bağladı onun üzünə,
O bir kəlmə də sözü cavabı olmadı. Əli qaldı belə də, yəni təslim. Ondan soruşdular, nə edirsən? Dedi də, burdan qayıtmaq nədir? Belə də, yaraşısı bir şey deyir. Kişi iki deyir, belə deyəcək. Əgər orada işlətmək olarsa. Burdan qayıtmaq olmaz. Və fikrin nədir? Dedi, elə kiminsə dalıcdan beşdə getməkdənsə, qabağda cəhənnəmə gedirsən, dalıcdan da bir xeylə qabam gəlsin. Bu, ondan yaxşıdır. Mən buna özüm şahid olmuşam, ha? Özüm eləməmişəm, elə bir sözüm elə demişəm, yox, onu deyənə şahid olmuşam. Kiminsə dedi, ardıcan beşdə getməkdən, sən elə qabağda get, Allah göstərməsin, bəlaz. Qabağda get ki, qoy kimlərsə sənin dalıcdan cəhənnəmə gəlsin. Bəs nədir burada? Ulduz xəstəliyidir də, elə deyil. Dədəmi də söylər, nənəmi də söylər, abrım da getsə, içmətim də getsə, heysiyyətin də geçsə, insanlığın da gecə gündüz tapdalansa, ancaq nə olum? Adım olsun da, mənə ulduz olun məsələn, mənə tanısınlar, bundan başqa heç bir şey yox. Ona görə siz o maddi aləmdə ki, insanlar görürsə, biri soyunur, biri geyinir, biri belirir, biri meymunluq edir, biri ilə hırıldayır, belə min yolla nədir? İstəyir özünü göstərsin, ona çox mənfə baxmıyor. Niyə? Şimdi bizim mənəvi yolla iddia edib gedən artistlərimiz daha bəlkə də çoxdur və yaxud daha ondan çirkindilər. Bunu deyir, beləmsi cəhənnəmə getmək daha yaxşıdır. Deyir, siz namaz qıl, elə bilərsiniz, namaz qılmır o adam, namaz qılandır. Hətta gecə namazı qılandır. Hətta nafilələrin də qılandır. Hər bir məsələsi yerindədir. Xumsu, zəkatı, hər bir şey yerində olan adamla danışıram mən. Bu yerə, bu məqama gəlibsiz. Ona görə insan heç vaxt arxain olmasın ki, mən bir məqama çatandan sonra nədir? Arxainam. Keçən dəfə mən misal vurdum. Quruntavoy yolundan gəlsən, Quruntavoy yolun özünün bir zirə təhlükələri var. Nədir təhlükəsi? Təhlükəsi odur ki, patarsan, batarsan palçığa çıxa bilməzsən. Yaxşı da, batarsan palçığa qalarsan orada. Allah axırda nə? Traktor yetirər, gələr səni çıxardar, sağ salamat qalarsan da orada elə deyir, maşının içində çaqqal yemirdək ki adamı. Neftçalanın qaçaq kəndində Mirazız adında bir seyir var, Allah salamat eləsin onu. Biz bir dəfə bir yerdə bir hadisədə görüşdük, o dedi ki, Sovet hökumətinə möminlər, müsəlmanlar, insanlar durub daş atırdı Sovet hökumətinə, biz də oradaydıq. İndi daş atırdıq, atmırdıq, işimiz yoxdur. Ya daş atanlardan xoşumuz gəlirdi, atığımız gəlirdi, işimiz yoxdur. Hər bir səhnədə mənfi qəhrəmanlar var, müsbət qəhrəmanlar var. Tamaşıçılar da müxtəlifdir. Adam var, müsbət qəhrəmana tamaşa edir. Adam da var, çünki daxili o qədər mənfidir. 7 nəsildən dönənin kəbini kəsilməyib, ona görə oturub mənfi qəhrəmana neyir, balet edir. İndi kim orada nəyədi, işimiz yoxdur, Seyid də oradaydı. Sovet hökumətinə leylinə daş atırdı insanlar. Elə daşı atırdılar ki, məsələn, təəccüb gəlirdi adama, bu daşı adam atır o hündürlükdə yerə məsələn, bu boyda boyda daşı. Əslən, daş hardan gəldi bura töküldü? Nə oldu, nətər oldu, necə oldu? Bunların hamısı elə suallı məsələlər idi, qəribə məsələlər idi. Ki, məsələn, bir maşın qıra bir gəldi, töküldü cəmatın düz ortasına. Göydən tökülmədi, maşın gəldi, töktü. Kamaz tövkü çıxı getdi. Amma təşkil olunmuş işə də oxşamırdı bu. Çünki o vaxtlar yadınızda olsa 88-ci ildə hətta hadisələr elə sürətli gedirdi, heç fikirləşməyə vaxt qalmırdı. Elə o cürə. Bu baxdı dedi ki, mən bir dəfə çöl yolundan motosikletlə gəlirdim. Üçtəkər motosikletlə. Gəldim bir yerdə motosiklet baxdı, gecənin bir aləmi. Motosiklet baxdı. Mənim də boynumda qusulum var idi. Utandım Allahdan qusurlu qusurlu Allah'a çağırmağa. Çöl, qış, balota. Hələ isə orada kimlək onadır. Sənə də motosiklet soysa, məsələn, mənim ürəyim patlar qorxmaqdan ki, adam onu burada mənim saqqalı yedirində. Soyundum, deyirəm, mən orada qusur elədim. Qusur elədim, geyindim paltarımı. Dedim Allah, utandım sənə qusurlu qusurlu çağırmağa. Bunu burada ettim, məndən başqa olanlar da işidir, var bu məhsusda, təsdiq edirlər. Utandım mən səni qusurlu qusurlu çağırmağa.
Ben indi kusulu da elədim, bədənim quru idi, oturmuşdum motosikletin üstündə biraz dözəcəydim. İndi islandım, yaş bədənim də üstündən paltarı giydim, o da islandı. İndi bax da əgər fikrim məni elə burada öldürməkdirsə, işim yoxdur. Yox, fikrim öldürmək deyilsə da məni azara bezara salma, da xəstəliyə salma. Bir də onda gördüm, o annəm səs gəlir, gəldi, salam verirsən, içsən, batıbsan, bəli, bağla atın quyruğuna. Deyir, xotladım motosikleti, ipi də bağladım, atın quyruğu idi, nə idi, ancaq ip onda idi, məndə ip yox idi. Yardım nə dərsə, orası dəqiq yadımda deyir. Belə çəkdi, mən də motosikletlə kömək elədim, çıxdıq, çıxandan da sonra deyir, mən ipi burdan açdım, gedəm oradan da açam, çatdıra bilmədim, o çıxdı, geçdi. Yazdan sonra mən ayıldım ki, bu nə atlı döyürdü, nə at keç, yol keçən döyürdü, nə belə də bu Allahın bir qeybi köməkliydi. Və andı siz də orada ki, deyirdi, bu da Allahın qeybi köməkliydi, biz elə bilirik. Burada bu leylinə daş atanlar mələkdirlər, biz elə bilirik adamdır bu cürə. İndi baxın, ola bilər kimsə belə qıdığı gəlsin bu sözdən, amma bu cürə də var, elə gecənin o aləmində bir dənə qonşu kəsinində gəlib oradan atman keçib adamı o palçıqdan çıxartmağı Allahın qeybi köməkliyidir. Allah hər yerdə mələk göndərmir ki, bizim Peyğəmbərimizə və Peyğəmbərlərə Allah qeybi köməkli göndərəndə bəzən mələk göndərirdi, bəzən başqa vasitə göndərirdi. İmam Hüseyin əleyhissalam Kərbəlaya gələn elə adı vasitələri Həbibini, Məzahiri, Müslimi, o birisini, bu birisini kömək kimi qəbul edirdi. Heç mələkləri qəbul eləmədi. Siz lazım deyirsiniz mənə. Elə deyir. O özü də bir dənə qeybi köməkli idi. Ki gəldi, neynədi, kömək elədi, çıxdı getdi. And istedi ki, mən deyir, indi də inanmıram ki, o bir dənə qonşu kəsdi. O Allahın bir dənə nə idi? Allahın qeybi köməkli idi. Bu deyil özü Allahın nədir dedi? Bir dənə qeybi köməkli idi. Allahın qeybi köməkliyiləri bu məsələlərdə bizə çox olur. Amma bəzən şeytan gəlir, onu götürür, qoyur bir yana, özün üçün qoyur. O kino olardı, hətta görmüşsünüz də, şeydə, dərmanı dəyişirlər, o hansıdır o, şeydə, yoki o babadır, ya o birisi daha gəlir, o daşı suva döndərən dərmanları dəyişir, həkim babanın qollarını daşdan döndərir, neyilir? İnsanlar nağılları o qədər əqidələri var, nağılları o qədər inamları var. Biz onu deyəndə ki, Allah daşı çevirir, nə bilim, neyilir, neyilir, insanlar inanmır. Amma görsən elə 50 ildə o kinoa baxırlar, hər dəfə verəndə də mən də baxıram onu elə ki, görə bu nə olacaq, görəcək ki, sənlə bu həkim baba nətər edəcək. Amma bilirik ya, nağıldır. Onu əqidə də bağlamış, ona daşdan da yazmış, onu kinoa da çəkmişik, onu hər dəfə də veririk. Amma bu biri tərəflərdəkinə, hamısına ne edirik? Şək gelirik, ondan sonra bəli kinayı ilə. Allahın qeybi köməkliyi çoxdur. İnsan görürsən, bundan bu cürə rəftar edir, o birisində amma gəlir, nə olur, rəftar edir bu cürə. İnsan gedir, gəlir bir mərhələdə, gecə namazı filanı dəsmək anlayı, şeytana alladır. Amma bəzən olur ki, avam adamı şeytan nədir? Heç bir namazı görürsən, bəzən şey, inanın Allaha, and ol Allaha. Bəzən olar ki, şeytan namaz qılanı namaz qılmayandan daha tez Allahdır. Çünki namaz qılmayan o elə günahın görür və günah eləməyin də hiss edir. Və ikinci günaha iqdam eləməkdən özünü qoruyur, saxlayır. Amma namaz qılan məsələn bəzən məğrur olur, görür ki, nədir? Belə şey, və indi namazı qılan bunu Allah ki, bir dəfə Allah keçər də, bir dəfə günü, bir dəfə çıxmayır ki, bizdən tezdəndən axşama qədər də şeytan mənləndir də, mən bunu bir dəfə hansın, bir dəfə yazılsam. Ona görə bəl, dəfələrlə də eşitmiş hədisdə varımızdır. Məhzə mömin girir, fasik çıxır, fasik girir, mömin çıxır. O qürrələnir, bu amba heçnəsiz gəlir. Yadınızda olsa, qabaqlarda bir dəfə dedi ki, şeyx Ərdəşiri dedi ki, Allah, bəl bu dəstəmaqsız, təyəmmümsüz namaza danışma cinəm. Mən ki, 50 il danışmamışam. Ayətullah Nəcəfi Mərəfi yuxusunda görür, deyir, necə, deyir, əla, deyir, işte, filan, bəsməşin, hansı yerindədir, nə ilə? Deyir, yox, sən təbii ildə o qədər ki namaz qılmışsın, o qədər ki ibadət eləmişsin, o qədər ki gecə namazları qılmışsın, ha? Ayətullah Nəcəfi Mərəfi özü rəhmətli vəsiyyət eləyəndə deyir ki, mən o 70 il gecə namazı qıldığım möhürlə canamazı qoyarsın mənim qəbrimə. Aparar sərəmdə mənim əmmaməmin bir boynuma bağlasın, bu bir ucun bağlarsa mənbərə, başımın üstündə rozu oxuyur, sonra açıb gətirir, filan yerdə dəfn eləyirsiniz. O rozuya deyir, Ayətullah Vicdani Fəxr rəhmətli, biz ondan cümə dərsi oxuyanda həmişə o deyirdi, deyirdi ki,
Roza okuyurdu 4. günlerdir. 10 dakika, 15 dakika dersi okuyurdu. Sonra Zalib'den başlayırdı Roza'ya. Talebelerden de zülhahlık edirdi. Dedi ki, mən demiyorum ki, dersi tətil edir Roza okuyurdu. Mənə dəfələrlə deyirlər. 4. gün oldu, ders ilə başladı. Aynı Nəzəfi Mərəşi gəlir orada qapının ağzında, bu yanki qapının ağzında. Qoyur tutulun, yani döşək səsin, oturur. Bu təmənni ilə ki, indi sən Roza okuyursan. O rozi, Ayetullah Nəzəhmər, əşidə 100 il yaşadı, bilirsiniz, dair həccə də gedə bilmədi, bütün kitabın dəftərinin hamısı pul olduqdan alıb vəqt verirdi tələbələrə, kitabxanaya da heç bir sifahəti də olmadı. Və İmam Zamanla ki, nə qədər də görüşüb, onu da çox adam möminlər bilir. Ondan belə, hamısı ilə belə o İmam Hüseynə göz yaşı tökməkdə ümidin görürdü, ha. Buna da deyir ki, sən namazla, gedə namaz deyil, yox, olan hamısı getdi bir tərəfə. O süb vaxtı ki, bir dəfə soyuq oldu, maraz oldu, su da tapanmadım, torpaq da tapanmadım, ama təyəmmümsüz namazı qıldım, Allaha dəstəmatsız təyəmmümsüz namazı qıldım, Allaha yalvardım, aday bunu şey eləmə də, belə də, çəkör eləmə ilə, bunu qəbul elə də, yeri yoxdur, elə o namazla bir işlə gəldim. O namazların hamısının içərisində ondan qabaqçıların nəsə bir şey var idi. Birində bir az məsələn təkəbbür var idi, birində bir az öyünmə var idi, birində bir az riya var idi, birində hərəsinə bir damcı bir şey düşüb xallandırmışdı onu. Amma yeganə salamat namaz ilə o idi ki, Allah onu neynədi? Mənə də onun hesabına gətirdi və işdə çıxartdı. Bu cür olur. Möminlərin də içərisində belə məsələlər olur. Hər halda bizim yollarımız, mənəvi yollarımız çoxdur. Həddindən artıq çoxdur. Və mənəvi yolların yanında daha çox oxşar yollar neynəmək olur, düzəldib qoşmaq olur, nəinki maddi yolların yanında. İki dənə alternativ yol qoya bilərsən, ya iki dənə yol allada bilər şəxsəni. Soruşarsan, bala, bu filan kəndə hansı yol gedir, sənə yalandan deyər bu. Biraz gedəndən sonra məlum olar da. Amma mənəvi yolların çətinliyi çoxdur, bir üstdəki oxşarları çoxdur. O, bayaq deyirdim, Quruntavoy yolunda təhlükəsi çox azdır bu birisi yoldan. Hətta elə maddi yolları bir-birinə müqayisə edəcək. Bayaq dedim, basmışsan, yəni müşəyidim, rəzif kimi, neynəsən, Allah ürəklə çağıratsan, biri gəlir, artıq çıxardacaq səni ora. İndi mənim kimi də olmasan, uzaq başı səhərə qədər qalarsan da, səhər bir yoldan keçsən, gələcək sənə kömək edəcək, elə. Amma bu trasa çıxandan sonra orada bir dənə təhlükə batmaq idi. Trasa çıxandan sonra təhlükə çoxdur. Gərək arxadan gələndən özü gözləyirsən, qabağında gələndən gözləyirsən, sağında solunda gözləyirsən, radarlardan gözləyirsən. Özəl qabaq biri var idi, indi min dənədir. Biri qırmızıdır, biri qaradır, biri bozdur, biri nəmçidən çəkir, biri axırda belə radar qoyacaqlar bu dünyadaşlar, ürəyindən də nə keçir poskanın qabağından keçəndə onu da bir şey eləyəcəklər, düz yaxşı şey keçirsə, sənə heç nə eləməyəcəklər, pis şey keçirlərsə ona da nə eləyəcəklər, dərmə yazacaqlar, sən buradan keçəndə ürəyindən mənim bir şey keçir məsələn, bunların hamısından qorumalısan özü, orada batırdın, salamat qalırdın, amma burada bir balaca sürüşsən, nə eləsən? Elə də qutardı. Bir də onda görürsən ki, qoyurlar, əgər adamın orada yulmalısı qalıbsa, yudurlar, la bir şey, ümmin ala, rəbbən anu qəzir, fələk əl həm deyərə. Elə də bir az ağladı bir gün, bir az, baxır da kimdən nə gedib, kimdən nə gedib, kim nə itirib bunun ölməyi ilə, kimin nə çox təmənnası vardı bunun yaşamanın, ona nisbətdə ağlayırlar, 5 aydan sonra, 3 aydan sonra, 1 aydan sonra deyirlər, şu xeyirlə şər qardaşdır da, elə nədir? Da indi biz ömrü boyu yaşadır, qanun budur, elə. Ondan da sonra gülmək, oynamaq, toy, filan, bəs məşən hamısı başladı, bir miqdar. Bir az formada bu nəyədir? Təsir qoydu, ondan da sonra nəyədir? Keçdi, getdi. Elə, burada da bu batmaq idi, ondan başqa bir şey yox idi. Bu mənəvi yolda da yadınızda qalsın. İnsan nə qədər ilkin mərhələlərdir, pilləkənin birincisindədir, yıxılandı, elə bura yıxılır. Amma 15-ci pildə yaşayanə yıxılandan sonra ya oradan birbaşa gəlir yerə dəyəcəksən, ya 15 dənə pillənin 15-inə dəyə gələcəksən. İndi ola bilər, oradan birbaşa yıxılmağın bəzi cəhətdən xeyri olsun, bəzi cəhətdən ziyan olsun, buradan pillə düşmək də onun kimi. Oradan düşüb bir dəfə dəyib, bəz dəyəcəksən, amma burada 15 dənə pilləyə dəyəcəksən. Bax da indi kimi hansı sərf eləyir, o dımırdan anda aldı eləməmişsən, o yolu neyləsin, seçsin.
dərinəsi də budur ki, tərcübü də budur ki, biz çıxanda seçimimiz var, oradan yıxılanda seçimimiz yoxdur. Biz pilləkən ikisin birdən qalxaq, üçün birdən qalxaq, təksək qalxaq, qalxanda seçim eləyə bilirik. Yamba düşəndə, yıxılanda əslən seçim imkanımız yoxdur. Niyə? O bizdən asılı deyil. O bizdən asılı deyil. Orada bizim seçim imkanımız yoxdur. Mən elə namaz qılanda fəsad eləsəm, uzaqbaşı namazımı tərk edərəm, elə deyil. Ya namazım qəza edir, elə deyil. Amma biraz dərinliyə gedəndən sonra görür, mən nələri tərk edirəm. Orucda tərk edirəm, həccə də getmirəm, xumuş da vermirəm, zəkat da vermirəm. Ya hamısını eləyirəm, eləyirəm, amma içinə zəhrimar qatıb eləyirəm, bu ondan da pisdir. Şərtinə zəhrimar qatıram, bu da ondan da pisdir. Allah dədəsi rəhmət eləsin, bir adamın kişi kimi namaz qılmır. Deyir, qılmıram, bilirəm Allah vacib eləyim mənə, bilirəm bu namaz vacibdir. Allah inşallah bağışlayacaq da, bizlə də bir səhər yola gedər də, bir namazlar bu sözü deyir də, hansı bir namaz deyir, əzəb eləyirəm, qılmıram. Mən eşitməmişəm hələ bu 45 ildə, bir nəvə bir namaz desin ki, əşi namaz boş şeydir. Mən bunu eşitməmişəm. İnanın ki, eşitməmişəm. Laf belə dinlə nə qədər arası olmayan adam deyir, əşi biz də bu yolu tutum şurada, təvəkkül Allaha. Görək nə səhər olar, o təvəkkül Allaha mı deyir. Amma baxanda bir namaz qılan, o sözü demir. Mən əzəb eləyirəm, namaz qılıram məsələn. Ya məsələn, namaz belə də qılıram, güzü deyir, ha, mən namaz qılıram da, Allah nə verər, verər. Amma içərisində bu da var ki, mən namaz qılıram, Allah gələ mənə bir eşdə aparsın, deyilə. Ya var ki, görürsən, əşi, filan kəs bir namazdır, iki maşını var, mənim eşdən də verir, sübətim yoxdur. İnanın ki, bu söz o bir namazın namaz qılmağından daha çıxdır. Bunun təmənnası buymuş, bu namaz qılmaqla, özünün insaniyyətini doğurmaqla, özünün vəzifəsini əməl eləməklə, özünün Allahın tərəfindən buna görə təsis olan hər hansı bir işinə görə Allah buna bir iki dənə də maşın versin. Allah verir də sənə. Allah iki dənə ayaq verir sənə, nə benzin istəyir, nə protokol yazılan yoxdur, nə də radara düşmürsən. Elə deyil. Baxmayaraq ki, o iki ayaq adamı çox salır Allahın radarına. O qədər kiçik yerə gelir, amma bu cürədir. Yaxşı nə istəyirsən, onu düzgün istifadə elədin. Sən onu düzgün istifadə elədin, Allahdan da iki dənə maşın istəyirsən. Görürsən, bu da günah eləyir, bu da günah eləyir, amma bunun günahı verir. Allaha yaxın olan ən basit dünyanın bu axirə zamanın həsatlarından, məsələsindən, ən pisindən də biri budur da, Allaha özün yaxın hesab edənlər, ya zahirən Allaha yaxın görükənlərin günahı, Allaha uzaq görükənlərin günahından nədir? Biraz da artıqdır, biraz da çoxdur. Biz indi durub dünyanın hamısına söz çatdıra bilmirik ki, nə də heç çatdırmaq fikrimizdə yoxdur. Biz indi öz dairəmizdə də mənim səsim bu qədər gedir, 5 nəfərə bu sözü deyə bilirəm. 5 nəfərə bu sözü çatdıra bilirəm. Mənim dünyada nə işim vardı, kim neyini deyiləsin? Elə deyir, mən bu sənin ki, oturmuşsan burada, sən lazımsan mənə. Mən də sənə lazımam. Bir günləri biz deyək ki, bala, namazlığa biraz fikir ver, orucluğa fikir ver. Adama deyəndə ki, məsələn, sən səcdən düz olmadı, adam qadir deməz ki, əzəb elədim, düz qılmıram. Biri danışırdı, deyir, birinə dedim ki, soyuqdur, yağış soyuq, Qazəllüsün kuzasında deyir, yol gedirik. Yağış da vurur, hamı çəkilir dükünüzdə diyanı, paltoğla, kutqayla, papağla. Biri də elə belə o leylin köynələr var deyə qabaq. Onunla durub yaxası da açıq. Elə bir vedrə ilə suyu atırsan. Yazdığım gəldi, özü dedim ki, filan kəsin, niyə həmiyə paltar giyirirsən? Dərcə verirəm, canı da alıram, gözü də çıxardım. Siz də dinmədim, dedim, neynə, bundan da sonra neynə günə? Elə hava soyduyacaq, sən soyun günə. Hava soyduyacaq, sən soyun. Adama deyəndə ki, qardaş, belədir, adam deyə çox sağ ol da. İndi nədir səbəbi? Bu bilmir axı soruşan, niyə sən, bəlkə yoxundur. İndi səbəbi nədir? Adam kimi deməyə nə var ki? Hər yadımdan pislıqla, axşama qədər 1 milyon yalan danışır, o bilənlər ən məsləhətin yalan danışdı, elə deyil. Adama deyəndə ki, qardaş, sən səcdə edirsən. Səcdədə risalədə varımızdır. Neçə dənə əza yer edəksin? 7 dənə. 8 dənə, biri müstəhəbbidir, burunla bir yerdə. 7-si də vacib, elədir. Mən də baxıram, sənə bax, bütün şeylə, formatlarda baxmışam. Sağ tərəfdən, sol tərəfdən, bu yandan, o yandan. Sən, məsələn, baş barmaqların düzgün dəymir də yerə. Bizdə də Allah bizə deyir ki, 7 əzon, məsacid, lillahil məsacid.
7 tane secde yerlerin yerde olsun. Sen bu baş parmağın yere değmir. Ya teşebbüründen yere değmir. Ya ehlidi yere değmir. Ya yoktu yere değmir. Ya da şu özünü bilmirsen koymuşsan da hamısı yerindedir. Niye eləmişsən onu? Ya bunu ver eləyin. Hə, Allah köməni olsun. Həvəzinki deyə, çox sağ ol. Allah sənə bir neymət verdi mənə. Başıva dönüm, qadığı alım. Sən mənə müəllimlik elədin. Ağam əlin indiliyilə desəm, məncə ömrü boyu sənə nəyəm? Nökərəm, deyir. Gözümdən acı cavab verir. Sonra adam deyir, laf belə, nəinki ayağı yerə dəyməyən, səcdədə alını yerə dəyməyənə də deyir, day demərəm. Və bu da onun taidində. Buna dedim, o da belə dedi. Əvvəlcə də, qardaş sən məsələn namazı düz qılmırsan, öyrənərəm də, haçan da öyrənərəm deyə dəst namazı düz almırsan, hə belə olar da, nə vaxtda? O bəzən də heç, o da deyir, ha, o deyir, amma öyrənərəm də, şi, mən də olaram da, filan, onlar da həqiqətən öyrənərəm, ya mən də belə olaram fikirlə deyir, ha, bəzən o da bir növ nədir, cavabdır ki, yəni, mən elə bilirəm, sən bilmirsən. Yəni, mən bilirəm, sən bilmirsən, budur. İndi adama biri bir söz deyəndə gərək neynəsin? Adam da bizə də düşən ətrafımız da çox o ənbiyana da bizim əlimiz çatmır. Elə İslam həmişə məzlum olur. İndi biri ki, məsələn, Yaponiyada bir taxtadan bir törür, yonub, kraskalayıb, laxlayıb, qoyub qabağına. Ya biri ki, dədəsini aparıb, qoyub, şeydə, o nə evidir, qocalar evində bir dənə it gətirib ona gündə filan qədər çörək verir, ha? Elə deyir. Elə deyir, siz bir eşitməmişsiniz. O qədər var ki, eləmiş. Elədir də, özdə dədəsi 2 manatlıq yerdəydi gündə. O 20 manatlıq yer. 2-20 manatlıq yer. Pişik 10 manatlıq yer. Amma o kişi qalsaydı bu evdə nə olacaqdı? Hələ Allah ona görə nə qədər nur bərəkət döşəcəkdi işimiz yox. Nə qədər buna rəhmə verəcəkdi işimiz yox. Nə qədər bundan nəyəcəkdi? Bəlanı rədd edəcək işimiz yox. Amma belə rastxodu da bununki onunkindən nədir? Azdır. Da mən onun nəyinə gedim deyim namazdır. Bu keyif deyir namaz olsun o namazı. Elə qoy geçsin, itlə oynasın. İtlə başıma oynasın. İtlə yatsın dursun. Elə? Amma o ki elə dədəsinə, babasına hörmət edəndə adam balasıdır, sənin ətrafındadır, səndən bir yerdədir, mömin qardaşdır. Hə, onları gələk biz elə bu məsələlərdə biraz ciddi olaq. Düzələk. Söz qəbul edir. Söz demək asasdır. Sözü qəbul eləmək çətindir. Plancaz natiq adamdır. Hələ bir dənə söz də ona gör səndən qəbul edir. O biri tərəf, o biri tərəfdən əsas. Dərmanı tapmaq asasdır. Bədənin dərmanı qəbul eləməyi, xəstənin dərmanı qəbul eləməyi, malizəni qəbul eləməyi əsas məsələlərdən biridir ki, gərək o da neynəsin? Qəbul eləsin. Biz əgər məscidə çox gəldik, namazı çox qıldıq, ibadətlə çox məşğul olduq filan, ged-gedə trasta sürətimiz artır. Maşınımızı əvvələn gərək, mən də deyim, tamam eləyim. Mən də gələn dəfə inşallah oxuyarım. Belə gəlsə, belə ölənə qədər bizlə gedirdik inşallah. Hələ, maşının əvvələn gərək insan motoruna, sastayanısına, peredoxuna, mostuna, kuzasına, filanına, bəsməkənına baxa sürə. Elədir, elədir, ay maşın sürənlər. Elədir də. Və yola baxa sürə. İndi bu maşının sastayanısını mən bilirəm, yoludan yol nəqliyyat naziri bilir. Ona görə nə inir? Ki, burada məsələn 50-dən artıq sürmək olmaz. Gətir oraya bizə işarə qoyur ki, məsələn, qaçar biri sən 80-dən geçsin, saxlaya bilməzsən. İctimai yaşayış formasız da biz. Bir-birimizə yol göstərə nə edirik, yaşayırıq. Mən maşınımın ki 150 getməyə qabiliyyəti yoxdur, qüdrəti yoxdur. Mən gərək onu 150 sürməyəm. Aşağı sürəm. Hələ bir xeylərdə zofas saxlayam. Elədir, elədir, elədir. Ya da bu yolun ki 150-li yoldur, işarəsi də var hətta. Onda da mən başqaların bədbəxt edərəm. Onu da nəzərə almalıyam. Bir dənə sürətlə getməliyəm. Elə. İndi getməsəm gəlib kimisə vuracaq, öldürəcək. Bu bir növ bədbəxtlikdir. İndi maşınımın gücü o döyüb sürsəm, elə o bir dəfə hada, bir dəfə asdıracaq, onunla da bu fərzi getdi. Məsələsi bitdi. Və qaldın orada. Gələ sən götürəsən, dalıva gətirəsən, bir dənə evakuator çağır, filan qədər də pul ver, ondan sonra gətir. Şey, cənazə gətir. Və pis adam çıxırlar qabağı var səhər-səhər gedəndə. Adını da qoyarsan pis adam çıxırlar qabağı var.
Ha, qara pişik keçir yolda, ya filan kəs açdırdı mən çıxanda. Ona görə də demir ha, mən bu 100-lü motoru 150 qovdum, bu günə qaldı. O biri açdırdı, səbir götürdü, səbrim necə dedi, yaxşı da atam elə o vaxtdan gedəndə hələ gəlib çıxmayıb, gedəndə açdırmışdı. Ha. Ondan versən bunu. İndi baxın, sürdün də bu dağılacaq, pis günə qalacaq. Yar, bax qardaş, bu məsələ də belədir ha. Çox qabağa getməyə ehtiyac yoxdur. Mənim öz həddim var. Mən bir dükkan dərsi oxumuşam belə. Ondan da gərək bir az iki pilli aşağı dərs deyəm. İki pilli aşağı dərs deyəm. Niyə? Çünki ona mənim motorum çatmaz. Mən istəsəm oxuduğum dərsdən yuxarı dərs deyəm. Özümü bədbəxtəm. Əgər o fikirə düşmüşəmsə. Gəl bədbəxtliyi qəbul eləmişəm. Başqaların gərək hər bədbəxt eləməyir. Niyə? Çünki ona mənim söz deyəməyəcəm. Vaxtım, məkanı, ən azı bu vaxtı da deyək ki, bir dənə kino az baxın da evi yox, amma sabah bu da bu cürə para gələcək. Bir adam ki günləri gəlib əlif bey öyrənmək, bir adam ki günləri hələ namazının qiraətini düz bilmir, görürsən bəzən zəng eləyir, elə o şərqi sual hansı olursa olsun işimiz yoxdur, bəzən elə sual verir ki mənim məsələn ondan xəbərim yoxdur fərz ilə, ya heç mənli sual duyur, bu deməli oturub bunu fikirləşir də, bax sənin o yola getməyin, o Zaporojini küsürməyin kimidir. Elə onda görəsən ki, elə bir dənə sən varsan, onun heç bir zatçası qalmayıb. Belə olur, bir də onda görür ki, insan dindarlığından zərrə əsər əlamət qalmayıb. Belə olur ki, insan o öz təksindən artıq istəyir hərəkət edir, barəsində görürsən, gəlir, məsəlluhu, kəməsəlluhu, kəl, intəhmül əleyhi yəlhəz, o fətruquhu yəlhəz. Namazı qur, namazın barəsində fikirləşir. Bir adam ki, namaz qılır, istəyir ki, bunun qulağına səs gəlsin, o namazı da tərzidəcək, qulağına da səs gəlməyəcək. Axırda da Allaha bədmin olacaq, dinə, İslam'a bədmin olacaq. Deyəcək, mən o yolların hamısından keçdim, nə Allahı gördüm, nə dini gördüm, nə qulağıma səs gəldi, nə demiş ki, boş şeydir, elə bu birisi yaxşı idi. O qədər bu cür adamlar var idi, salavaz içirilir. Əli Əleyhisselamın, İmam Əsənin, İmam Hüseynin 11 dənə, 12 dənə imamın yanından o qədər bu cür adamlar qayıtdı, gəldi, keçdi Maviyənin arxasında namaz qıldı. O tək Maviyənin dalında gəlib qılanlar, deyim, tamam edirəm sözümü. Maviyənin arxasında gəlib namaz qılanlar tək əlinin süfrəsinin yoxsulluğundan gəlmədilər, ha. Ki, deyək ki, bunlar getmişlər yağlı yemək yeməyə, gördülər orada arpa çörəyi də yoxdur, elə bir kəf vurmadı, qarşılar diyor, tək olardı öldü. Orada tək qarınlarının elə bir dərmanın tapa bilməyənlər də öldü, tək gəldilər Maviyənin yanına. Bir dəstə insanlar ruhlarının da dərmanın əlinin arxasında tapa bilmədilər. Ruhlarının da dərmanın əlinin arxasında tapa bilmədilər. Niyə əl-əuzubillah, əlinin yanında ruhun bütün malizəsi yox idi, var idi. Bu düzgün getməmişdi. Bu düzgün getməmişdi. Bu elə getmişdi. Elə bilirdi ki, day mən 15-ci pillədən başlamalıyam. Ona görə də 15-ci pillədən başladı, bu da effekt vermədi. Aşağıdakılar da qayıtdı. Başqa niyyətlə getmişdi. O keçən dəfə dedim, o kişi gəldi, dedi, ya Hüseyin, sən haqsan. Dedi, əlhəmdülillah, sən də başa düşsün, gəldin qoşulun, bizdə deyir, mən siz dərgiyə qoşulmağa gəlməm. İmam Hüseyin yanımda idi, amma gəlmişdi İmam Hüseyinə dərs verməyə. Güya İmam Hüseyin bilmirdi bu haqqı. Gəldim deyən ki, sən haqqı. Elə bir biri məsələn də fərz edir ki, biri elə bir ki, məsələn də elə Peyğəmbərə, ya əl-əuzubillah, Allaha əl tapır, deyir ki, ya Allah, gəldim sənə deyən ki, sən Allahsan, ha. Bil, yadından çıxma, birdən yadından çıxara Allahlığın sənin. Eyni buna bənzəyir. O da İmam Hüseyin yanındaydı. Görürsən, çıxdı, gəldi, getdi. Hara getdi? Genet olmasa Ömər Səhədin dalında olanlar getdi. Dünyadan bir şey aldılar. Dünyadan bir şey aldılar. Bunlar ilə getdilər, hara getdilər, məlumdur. Bilinmədilər, məlumdur. Ona görə biraz çətin məsələdir bu dünyanın işi, mənəviyyatın, obrisinin işi. Gərək nə olay, Allahdan biraz tofiq olay, insan biraz özün aşağı hissəviyyə. Nə qədər qalxı, mən neçə dəfələrlə demişəm, biz rükuda bir zikrimiz var, səcdədə zikrimiz var. Üzə aşağı əyildikcə, biz üzə aşağı getdikcə Allahın yanında yüksəlirik. Hətta dilimizdə də fərqlər olur da. Birində Subhanə Rəbbiyəl Əzimi deyirik, birində Əla deyirik. O söz də o birisindən üstün sözdür, böyük söz aşağı getdikcə.
Ona görə nə qədər elə insan bir az qabağa geçsə, özün dalı çəksə, Rəsul İbrahim gedirdi, gördü bir şey batır çıxır, qızıldır da, keşdir belə, vannadır. Batır çıxır, batır çıxır, baxdı gördü burada elə bir şey yoxdur, bildi Allah Taala dedi, Sərvərdir, eşidirəm. Yenə nəsə bir haqqsabım var, dedinəm. Dedi, görürsən o batır çıxır da. Dedi, bax, yaxşı iş onun kimidir. Nə qədər batırsa, o niyə batır? Dedi, batır da su batırır, halçı çəkir aparır. Ben niyə çıxır? Nə bilim, dedi, mən çıxardıram onu yuxarı. İstəyirəm sənə dərs deyəm ki, yaxşılıq, ondan sonra salihlik, möminlik, iman, təqva, nə qədər bata, onu mən çıxardıram sənə. Bu yaxşının yaşamasında mən iradəliyəm. Pisin yaşamasında şeytan iradəlidir. İndi hansımızın iradəsi qüvvəlidir. Ona görə bir görsən, dünyada görsən bir dənə Həzrəti Asiya Firavunun arvadı. Adı batmış. O qədər insanlara ana dedizdiriblər, ata dedizdiriblər, o qədər insanlara heykəl qoyublar, o qədər insanlara şəkil çəkiblər, o qədər insanları qucaq-qucaq pul çəkiblər, təbliğ eləyiblər, cəmaata qəbul elətdiriblər. Görsən elə bax, bir dənə yandan payıza keçəndə hamısı silindi, nə oldu? Getdi o anı. Hamısı silindi, getdi o anı. Leylini bastırmadılar ki, bu daim müqəddəsdirlər. Ay, Leylin yada düşən var. Valla elə, mən özüm 5-6 il məktəbdə yaşda oxumuşam. Dünyadan da xəbərim var. Ondan sonra o dövrdə yaşamışam. Allah qismət eləməyib. Tofiqim olub, heç Leylini ziyarətə də getməmişəm o mavzələydə. Və hal-hazırda onu bilirəm ki, söhbəti oldu. Bir dəstə dedi, bastıraq, bir dəstə dedi, qalsın. Elə, indi mən molla, mən boyda molla ki, burada sizə danışıram, ha? Bilmirəm, Leylini bastırırlar görbə-görü, ya qalıb hələ görbə-görü olmayıb. Baxın, o lider ki, o rəhbər ki, bu günləri, məsələn də, biz cəmiyyət ki, yaşayırıq biz bu cəmiyyətdə, biz hələ bilmirik, mən şəxsən bilmirəm, o bastırılıb-bastırılmayıb, o bastırılsaydı nəzib idi, qalsaydı nəzib idi. Amma 70 il Leylinin şəkillərinə xərclənən pul, bəlkə də Sovet hökumətində 10 ildə əlavə yaşadardı. Nə oldu getdi? Amma hamı misal çəkəndə deyir, Həzrəti Firavunun arvadı şəhadət məqamında dedi ki, Rəbbim neyildi, beytən indəkə fil cənnə. Allah mənim üçün cənnə, yanında dənə beş ev bina eləcəyinə gəldirəm. Bunu böyük-böyük insanlar, Asiyanın savadı yox idi, bir şey yox idi, əlif bey bilmirdə, fəqihlər, müçtəhidlər, böyük-böyük alimlər bunu öz sözlərinə qüvvə verməkdən ötürü, duz qatmaqdan ötürü, şirinləşdirməkdən ötürü, bir dənə avam özdə eramızdan görün nə qədər qabağı yaşamış bir dənə xanımın sözün kimi neyirlər, sözündən istifadə edirlər, özlərinə güc, sözlərinə qüvvə verirlər. Amma biz nə? Heç kimdə təbliğat eləmir onu. Niyə üçün Allah onu saxlayır? Niyə üçün Allah onu saxlayır? Niyə? Ona görə onun köməkçisi kimdir? Onun təbliğatçısı Allahdır. O da əsasına səbəb. Allah qoymayacaq batmağa. Kim ne eləsə, fəmən yəməl müşqalə zərrəti xayrən yerə, şərrən yerə. Bu tək ahirətə aid deyir ki, burada da aid. İmam Hüseyin, kim idi o qul, zəmzi qul, kim idi Həbib ibn Məzahir, kim idi Müslüm ibn Əl-Səddəq, kim idi məsələn də? O qədər insanlar var bu tarix boyu qəhrəmanlar olub, görürsünüz, yaşayır. Hətta pis qəhrəmanları da pis formada yaşayırlar. O da Allahın bir dənə hikmətidir. İnsan neynəsin? İbrət etsin. Ona görə biz gəlir Allaha görə edək, Allaha görə qılaq, Allaha görə tərk edək, Allaha görə edək, Allaha görə boşlayaq. Bu, bunların hamısı Allaha görə olanda görürsən ki, elə bir dənə baba dayılarının aralarında, o vaxt nəcraf alimlərinin aparanda bunu itəliyək edəyə maşını minzirmiş, o da qonşuymuş, gəlib üstündə görür, deyib, o atondan artıq adamdır, onu nöşkələyirsən. Bir ürəyin yanır, gəsən də min. Ürəyi yanır, görə minərəmdə. Minir, o da getdi onlarla güllələndə. O da getdi onlarla güllələndə. Bu gedir 25 il nəcrətdə qürbət, ondan sonra əzab, əziyyət, aclıq, susuzluq çəkib, gəlib o məqama yetişmişdi ki, bunu aparıb sürgün eləyib başına güllə vursun. O məqam da ona hamı yetişmir. Elə, o deyil evində bostan nəkəkə gəldi o məqama yetişdi. Bu, eyni o hədisi oxşatmaq olur ona. Bir kim mənim ümmətimdən 40 dənə hədis əzbərdən, 40 dənə məsələ öyrənsə, Allah onu nə edəcək?
qiyamətdə fəqih müştəhidlərlə məşhur eləyəcək. Bu eyni onun misli daha. Bu da elə qonşusu üçün Allahla ixlaslı idi. Allah onu dünyada onlarla məşhur elədi. O dünyada onlarla apardı. Yəqin axirətdə də olur. Sən harada oxumsan Nəcəfdə? Sən harada oxumsan Nəcəfdə? Sən harada oxumsan filan yerdə? Sən nə edirsən filan? Abala sən harada heç nə elə mən Bostanda Boston suvarırdım. Gəldim gördüm bu kişini incidirlər, müdafiə elədim. Allah mənim də qoşdu onlara. Nə elədi? Kemal-i həmmişim bərmən əsər çək və gərmə həman xaşəm çək. Allah Muhammed, Ali Muhammed Fatimə bizi həqiqi möminlərdən qərar verir. Allah dünya ahirətimizi abad eləsin inşallah. Bağışlamamış bizi dünyadan aparmasın. Tamam günahlarımıza qələmə çəksin. Muhammed, Ali Muhammed Fatimə. Muhammed, Ali Muhammed Fatimə. Allah Teala ibadət taatımızın hamısını qəbul eləsin inşallah. Allah Teala bizi dünya və ahirət peyğəmbər və əhl-i beytindən ayrı salmasın inşallah. Allah Teala zərrə qədər də nəfsimizin umuduna qoymasın. Muhammed Ali Muhammed xatirinə bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Allah Teala İslamın dinin düşmənlərin tamamən məhv-i nabud eləsin. Allah Teala verir və abru-i Muhammed və behtiran-i zəhra günü gündən bizim mənəvi yollarımızda qədəm atmağa ibadət taatın tofiqini versin bizə inşallah. Allah Teala düşmənlərimizi məhv-i nabud eləsin. Şeytanın şərri və səsəsini bizdən uzaq eləsin. Tamam möminlər xüsusən bu cəmdə əyləşənlərin məhnə müşkilləri var tezliklə həll eləsin. Allah Teala bizə Muhammed Ali Muhammed xatirinə Ətəbat-ı Aliyyə Kərbəla Məkkə ziyarəti qismət eləsin. Tamam xəstələrimizə şəfaya acil inayət eləsin. Allah Teala iltiması dua edənlərin duaların qəbul eləsin inşallah. Ağamız İmam Zamanın bu günlərdə elədiyi duaları bizim barəmizdə qəbul eləsin inşallah. Ağamızın zuhurunda təcil eləsin. Duanın həqiqi dostlarından, köməkçilərindən qərar versin inşallah. Ayın 5-i xanım Zəhranın şəhadət günüdür inşallah. Şam namazında yəqin məclisimiz olar, əzadarlığımız olar. Ayın 5-də şam namazından sonra inşallah müminlərində dəvətləri var. Salavat-ı şəriyyə.